Məhkəmədə görüşüb danışarıq. Fatimədən Naziliyə cavab. Məlumatı keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Rəqqasə Fatimə Fətəliyeva ilə şairə Nazilə Səfərli arasındakı qalmaqal daha da alovlanıb. Nazilənin məhkəmə ilahədələməsinə qarşı tərəf cavab verib. Fatimə Instagramda canlı yayıma girərək üzr istəməyəcəyini deyib. Səndən həyatımın sonuna kimi üzr istənməyəcəm deyən Fətəliyeva söhbətin məhkəmədə davam edəcəyini vurğulayıb. Sənətçi əlavə edib ki, əgər nazilət dediyi sözlərdə onu nəzərdə tutmayıbsa, çıxsın efirdə etiraf etsin. Başqa rəqqasədirsə onun adını çəkməyə cürətin varsa, deyək de ki, sənin böyünə rəhmətlik atan ananın nəslinə toxunulmayıbsa, deyim Nazilə Səfə. Onun dediyi klinikadan söhbət gedirsə, həmin rəhqasə mənəm. 2 il əvvəl dəvət ediblər və reklam etmişəm. Qarşılığında mənə gözəl qulluqlar ediblər. 5 aydır əlaqəm kəsilib onlarla, amma onlarla bir neçə tanışımı tanış etmişəm. Bu yaxınlarda ora zəng edib müraciət etdim ki, yanımıza gəlim. Cavab verdilər ki, dəyişiklik var hər şey ödənişlidir. Mənə bu söz toxundu. Zəhk vurdum dedilər, reklamla işləmirəm, ödənişdir. Amma sonra gördüm, reklam edən olub. Mən elə insan deyiləm ki, kobudluq edim. Nazilət, deyirsən, əskər anasıyam. Allah əskərlərə, qazilərə can sağlığı versin, şəhidlərə rəhmət eləsin. Biz qanunları da yerini bilən adamıq. Mənim Hüseyn balam da gələcəyin əskəridir. Bəs sən sözü deyəndə fikirləşirsən, ailəsi, böyüyü var. Mənim rəhmətlik atam oxunursan, sənə dəyləndə məhkəmə ilə hədələyirsən, sən başlamısan mənim ailəmlə toqunmağa, məhkəmədə görüşəndə oturaq danışaq. Deyirsən ərəb rəqsi gözəldir. Sən gəlib mənim mağazamdan geyimi götürmüsən. Orada hər ölçüdə geyim olub. Onda satmamışam, pul da almamışam. Gözümün şahidi olmadığını danışmaram. Sən isə görmədiyini, eşitdiyini, haqqımdan danışıb ailəmə toxunursan. Bəsdir qeyd edək ki, rəqqasə ilə şairə arasındakı qalmaqal Nazilənin Sosial Şəfqətə yazdığı bir rəqqasə reklam etdiyi məkanların birinə zəng edib qışqıraraq deyib ki, bizi dəvət etmirsiz. Kobud şairəni reklama dəvət edirsiniz. Əzizim, vaxtında bizim başımızda böyümümüz olub. Fustanların üstündə göbək rəqsi etməyə icazə verməyiblər deyə incə qala bilməmişik, kobud qalmışıq. Demək istərdim ki, ağır ol, amma ağır olsan dincildədim masalar qırılar bağışla sözlər səbəb olub. Bundan sonra Fatimə canlı yayım açaraq şairin ünvanına ittihamlar səsləndirib. Nazilə isə ya üzr istəyəcəm ya da məhkəməyə verəcəm cavabını deyib.